Neftçalata 4 otaqlı ev yanıb. Hadisə bugün gecə saatlarında rayonun Banki qəsəbəsində qeydə alınıb. 64 yaşlı Məhəmməd Xan Məmmədova məxsus 4 otaqlı ev anidən yanmağa başlayıb. Külək güclü olduğundan ev bir anın içində alova qərq olub. Bu barədə məlumat daxil olan kimi hadisə yerinə Neftçala yanğından mühafizə hissəsinin yanğını söndürən maşını və canlı qüvvəsi cəlb edilib. Yanğın söndürənlərin səyi nəticəsində yanğın söndürülüb və yaxınlıqdakı digər tikililərə keçməsinin qarşısı alınıb. Buna baxmayaraq, fərdi yaşayış ev içindəki əşyalarla birlikdə yanaraq kül olub. Hadisə yerinə baxış keçirilən zaman ev sahibi 64 yaşlı Məhəmməd Xan Məmmədovun yanmış meyti aşkar edilib. Faktla bağlı araşdırma aparılır. Gecə saat 5-15-də 20-də işləmişdir. Mən dedim ki, səs gəlir. Mən dedim, külü atınız. Akasiya şifir yanıb partlayırmış. Çıxsın buraya, gördüm ki, bundan bu pəncərədən də, yuxarıdan da alın, qalb götürür aləmi. Ondan sonra pazarına zəng vurdum, bir de yatım içərdə. Pəncərə oradan adam çıxa bilməz, nə də adam girəməz. Külə vardı, pəncərədən də qapıdan da hamısını alın, çıxırdı yine.